Çay bundan öncə Masallı Vilaş Çay Su Anbar İdarəsi tərəfindən bir sıra nöqsanlara yol verilməsi barədə video reportaj təqdim etmişdik. Region ASTV olarak təqdim etdiyimiz video reportajlarda görüntülər bizdə böyük şübhələr yaratmışdır. Faktların araşdırılması üçün Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Cənab Əhməd Əhməzadəyə müraciət etdik. Təəssüf ki, müraciətimizin adı çəkilən təşkilatın ixtisaslaşdırılmış araşdırma şöbəsi tərəfindən yox, elə nöqsanlara yol vermiş Masallı Viləşçay Su Anbar İdarəsinin rəhbəri Mahir Əliyevə həvalə edilmişdir. Təbii ki, nöqsana yol vermiş idarə təqdim etdiyimiz video görüntülərdəki faktları öz maraqları üzərində cavablandırmışdır. Bu kimi yersiz cılız cavablar təbii ki, region ASTV olaraq bizi qane etmədi. Düşündük ki, dırnaqarası bəzi maraqlı məmurlar adı çəkilən təşkilata ünvanladığımız müraciəti Cənab Əhməd Əhməzadədən gizlədib. Biz də yenidən Azərbaycan Melorasiya və Su Təsərrüfat Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Cənab Rafiq Aslanova eyni məzmunlu müraciət və video faktlar göndərdik. Müraciətdə xüsusilə qeyd etdik ki, region ASTV olaraq araşdırma zamanı bizim iştirakimiz təmin olunsun. Çox təəssüf ki, araşdırma zamanı bizim iştirakimiz təmin edilmədi. Belə olan halda adı çəkilən təşkilatda qanunsuzluqların daha da çox olması bizdə şübhələri artırdı. Elə biz də region ASTV komandası olaraq yolumuza davam edib, jurnalist araşdırmamızı geniş şəkildə həyata keçirdik. Atalar yaxşı deyib, axtaran tapar, ya da ki çox gəzən çox görər. Əl qərəz keçək mətləbə. Mart ayının 5-i Masallı rayon asfaltzavod ərazisində ağır yük daşıyan texnika maşını üzərində sarı rəngdə Hyundai markalı ekskavatorun aparılmasına rast gəldik. Bu texnikanın Masaldan Bakı istiqamətinə aparılması bizdə şübhə yaratdı. Jurnalist olaraq şübhələrin aradan qaldırılması üçün ərinmədik, yol boyu bu texnikanı kənarda müşahidə etdik. Nəhayət gəlib Salyan rayon ərazisindəki Hacıoğlu restoranın yanına çatıb dayandıq. Hyundai markalı sarı rəngdə ekskavator maşından endirilib ərazidəki Lukoy zapravkasının yanında saxlanıldı. Səhəri yenidən əraziyə baxış keçirdik. Hyundai markalı sarı rəngdə ekskavator ərazidə yox idi. Amma texnikanın təkərlərinin izi ilə getdik, nəhayət məlum oldu ki, ekskavator nəyinsə qarşılığında Masallı rayonundan Salyan rayonuna şəxsi istifadə üçün gətirilib. Sual olunur, Salyan rayonunda ekskavator olmadı ki, Masallı rayon Viləşçay Su Anbar İdarəsinin texnikası Salyan rayonuna gətirilib. Məsələ ilə bağlı Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin şöbə müdürü İlxan müəllimlə telefon əlaqə saxlayıb məsələyə aydınlıq gətirməyə çalışdıq. İlxan müəllim vəziyyətdən xəbərsiz olduğunu bildirdi və qeyd etdi ki, əlinizdə video fakt varsa göndərin araşdıraq. Hətta eyni zamanda mətbuat katibi Dilqam Şərifovla telefon əlaqəsi saxladıq. Lakin həmin gün daş dilləndi, adı çəkilən təşkilatdan səs səmir çıxmadı. İşin ağır olmasını başa düşən adı çəkilən təşkilatın maraqlı şəxsləri münəccimlər kimi filfilo edib dərhal Hyundai markalı sarı rəngdə ekskavatoru Masallı rayonuna geri qaytardılar. Artıq səhər saatlarında texnika Masallı Viləşçay Su Anbar İdarəsinə geri qaytarılmışdı. Məsələyə aydınlıq gətirmək üçün təşkilatın mətbuat katibi Dilqam Şərifovun mobil nömrəsinə zəng vurdu. Dilqam müəllim telefonlarımıza cavab verməsə də, təşkilatın ümumi şöbə rəhbəri Elxan müəllim məsələyə belə aydınlıq gətirdi. Biz onu tədbir gördük deyə, biz onu qəflətən, yəni məsələnin tez araşdırdıq. Bəli. Ki, həqiqətən belə bir fakt var imiş. Və onun qarşısını almaqdan ötəri təcili tapşırıq verdi ki, gecə ilə də olsa qaytarılsın mexanizm yerinə. Əlbəttə ki, bu belə də olmalı idi da. Məlim, bu idarə rəhbəri bu qanunsuzluğa yol verdi. Yəqin ki, təşkilatı... İndi onun haqqında da biz buradan da öz tədbirimizi görəcəyik ki, belə qeyri-qanuni tədbir gördüyünə görə. Biz cəmiyyət olaraq bunun qarşısını alındıq və daxili, belə deyək, tədbirimizi görəcəyik ona qarşı. Hesab edirəm ki, fərqi yoxdur. Vətəndaş, mətbuat, dövlət məmuru hər biri Azərbaycan Respublikası Cənab Prezidentin əsgəri olmalıdır. Təbii. Bizim də bu gördüyümüz birbaşa Cənab Prezidentimizin ictimai nəzarət funksiyasını həyata keçirir. Bəli. Çox sağ olun ki, siz vaxtında bu siqnalı bizə verdiniz. Biz də bunun qarşısını aldıq. Əlbəttə ki, biz sizə minnətdarıq. Mən dünən də sizin işçiyə dedim ki, çox gözəl ki, siz bu məsələni işıqlandırırsınız.
bu tədbirlərin görməsinə bizə elə bir dəstək olursunuz. Biz buradan o yana görmürük rayonda nə baş verir. Çox sağ olun ki, siz bizim orada siqnalımız, bizim orada belə deyək də o keçmişdə dedi, projektorumuzsuz ki, belə bir nöqsanların qarşısını almaqdan ötürü bizə yardımcı olursunuz. Minnətdarımızı bildiririk. Məsələyə yenidən qayıdılacaq. Murad Hüseynov, İlham Seyfiyev, İlqar Həsənov, Regional TV, Masallı.